Çekiyorum kızım. Bir tarafa gel. Bura boş tut. Burada rahat gezmiyor bu. Çekiyorum kızım. Yok dostum. Salam inşallah, salam necəsiz? Afçak kadı yok, Husky. Gel gidelim tanız kılama, gel köpek kızı, gel bura. Ne var orada? Bulvarda ama ya, bahçede bulvar. Mirad, çıkartmışam şehre. Gel bura. Olur. Korkma. Ali. Bye bye. Bye bye. İnansam ben de matın şotuna çıkmışam yani hiç. Atam bırakmırdı. Yani hiç hevesim olmurdu. Ne akız var bu para düştüğüm yardımda değil mi? Emine nazik giymişim maşından gelmiştim soyuldum. Ne işin varsa göy kıta görek de haydi kızım. Birden yer tuvalet veriyem ben de sen. Ha, bu dolanda kaçar. Gel görün bura. Bura gel. Bura gel. Çık da elinden. Elinden çıksa portaya. Bir de sen tutma olmayacak. Gel bura. Gel bura. Getin gezmeye, davay. Adım atladı. Maske ile necə gəzirsiniz bütün gün? 15 dəqiqədə fırlandan bağrım çatladı.
görək də. Atı satılmır dost. Salam, salam. Atı qolum yordu yana. Qolum yordu ne etkis. Sıram bir gün, ara atın. Bunları hiç Su iç sen kızım, kurtarsın. Çölde iyi de sevdim. Az başa tekir. Su, israf edemeyin. Besin. Kızım buradan süzür de buradan işte. Gel. Yaxşı gedirəm mən götür. Nəfəsim kəsildi maskada. Bu nədir sən ağa? O vaxt atam bizi buraya gətirirdi. Burada kafe var idi. Marojna yeməyə gəlirdi onda. İndi yığışdırıb da burada kafe yox deyir. Yo, o belə sevinirsə quyruğunu endirməz. Gəzəndə sevinir eləyir. Onun da pastanın quyruğu göydü o. Sizə halaldır. Maska ilə gəzə bilirsinizsə. Sizə halaldır. 15 aylıqdım adı. Gəl canım qızım. Yorulmadın sən. Gel buraya. Bıraksam onu tutmam olmaz bir de. Onu kaçar, buna kaçar. Bu sahibi de cemaat korkur. Amma bilmirəm, xəskilər tutan deyir falan. Bayaq bir dənə bibi
gördüm qaşın çatır ki onun ipin biraz yığ da. Arasında 20 metr məsafə var, mənə deyir onun ipin biraz yığ da. Bu boyda ip var. Bir də o dayının yanında. Məcbur dostum, gəzdirmək lazımdır. Gəl bu. Gəl bura, cəmat qorxu səndən, köpək qızı. Cəmat qorxu səndən, it qızı. Sen kızım ol. Şş, ne var orada? Tıçan da. Hey. Düş aşağı. Bir dakika oraya bravo kan alacaksın. Düş aşağı. Düş. Yox dostum. Olar olar. Adı nədir? Hı? Adı nədir? Mahtı. Nə? Mahtı. Mahtı? Nə bax, gözlərə bax, möcüzəli gözlərə bax. Yalnız olur. Pul vermemişim ben dostum. Balığından verip de saklayayım. Tanımadığı adamlar ne? Öyle de soruyor. Çiştemez ama yerde daha. Ha, şey değil ya. Çiştemiyor ama. Şey değil daha yani. Mehriban sen koyduğun yerine. Siz de mi ne? Hı. Uşağlarla ya maşağlarla. Tanımasa ha. Instagram'da sayfalarını follow edeyim. Ki aileler saklayıp uşağına necə böyüyor videolar var. Uşağın 3 aylığından ve balacağından böyüyene kadar. Sağ ol. Sağ ol dostum, sağ ol. Çünkü nasıl yazıp görmemişim. Kide kızım. He? Kide. Hala kide, hala ceze seni. Neyse orada kuş var, kuşa cumursan. Hı? Gel. Atı 14 ay. 14 aylık. Alo, Sevda. Nerman odasan? Yok dostum, bu var benim. Aradı Bakı biznes değil. Bakı biznesin yerinde.
Şevdə məzələnirsən, çöldə idi. Bulvardayıq. Mən bulvarda yaşamıram. Bizim bunu çıxar da ayağını atınla. Yox dostum, cüddəşdirmə. Gəldiyə matı. Şimdi hardan keçək ki? Gəl görək. Belə gəl, belə gəl. Gəl bura. Husky yaxşıdır. Matı, bura gəl. Bəs də dartdın da. Dartma. Gel gel. Yaxşı Mira. Görürsünüz Mira məndən çox istəyir matını. Gel bura. Gel bura. Bu tərəfə, bu tərəfə. Bu tərəfə gəl. Gəl. Dost, bu dört, dört. Qolumu qırdın da. İnşallah olarsan. Pasifik on böyle.
Qolum qırıldı, amma bəs də. Gəl belə. Gel bura. Gel görelim kızım. Seni ne tər buradan düşürtəcək bilmirəm. Gel görelim bura. Gel bura. Zaman korkmasın. Gel. Sen buna minmen çok maraklı. Bak bir dakika. Sen bırak hiç kes. İşten vermiş olsun. Madım. Uşaklar tüneldeyim de yani canının donmağı onlarla. Lege madı nece kaldıracak onu? Gözlə mən də gəlin. Öz başına hara gəlsən? Gözlə. Gözlə. Çək etdik. Buraya gel. Buraya gel. Gel böyle. Salam salam. Artık kolum yoruldu et kızım. Ya bırak katıklama yola taraf ne işin var sen? Gözde. Gözde kırmızı çıktı mı? Bu zaman geçsin.
Gel belə. Tamam, qorxu səndən. Yox, orada iş olmaz. Adamlara qırmızıdır, ona bak, orada yanıb. Hamı basıb keçir də yəni, heç kimin heç nə gözünə deyil. Gel. Tez keç, tez keç, tez keç. Gel belə. Yox dostum. Bunu mənə dostum xalodenikdə saxlayır deyək. Dəlidir də qaqa, elə adam olar. Xalodenikdə niyə saxlayırsan? Onun psixoloji problemləri var o dostumun sən bu xalodenikdə saxlayırsan. Ancaq onun sonra öldü də o ciyərlərini. Ölər də da. Ciyərlərini soyuqlar. Xalodenikdə hiç saxlayarlar. Gəl qızım, gəl qorxma, gəl. Hə? Çek kızım, çek kızım, tez ol, tez ol. Ha, hayatta evde fark edem. Gel bu tarafa. Xan, siz qoxmuş sabunu bir dakika saxlaya bilirsiniz. Dostum, qoxmusan, gel kimse qoxmur. Ayakkabımı bağlayayım da. Bir dəmin saxlayın ayakkabımı bağlayın. Teşekkür ederim. Kolumu çıkarttı köpek kızım. Çiçeği bu birerle var. Buraya gel. Bırak gel. Bırak gel. Samantın qorxma şeydi, rahat biraz açıb gəzdirəm. Qorxurlar deyə çox rahat gəzdirəmirəm. Şəhər də çox sıxdı. Bunun üçün şəhərə çıxartmaq istəmirəm, bax. Çox sıxdı, yetim ancaq bu boyda məsafədən gəzdirəm. İpə açıb bıraxsam, hamı elə sifət edir ki, elə bir... A, nə var orada? Tam elə sifət edir ki, elə bir nəyəm. Bayçov, pitbull bıraxmışam da küçəyə, parçalayacaq bu dəqiqə zaman. Gəl belə. Ən pisi də şeydi, o telefonla oynaya gəlib, riski başını qaldırıb görənlər olur. Gelen malı kana. Çek kızım çek. Çek kırmızını çek. Buradan çoktum lan, buradan necə keçim bak. Gel belə kızım. Sen bilmirsin ama senden korkurlar. Birazdan dayanacağım olsun. Gel belə kızım. Senin yolumuz buradan. Tezki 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 tezki. Az qalb şu an.
Nə işin var az orada? Gəl bura. Gəl bura. Gəl buranı tez keçək. Keç, keç, keç. Az qal, düşürəm. Düşürəm parka az qal. Gəl, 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 gəl. Hoş. Yavaş, maşın var, yavaş. Malakanda yok şimdi. Milat buradasın sen, canını atsan lan buradasın. Biz 2 saattir gezdik seninle buradasın. O oh, Mati, çocuğum var. O, oh, bak. Mati dost. Korkma. Hürmet edin. Çek kızım. Şşş. Gel buraya. Aa bu neymiş?
Buna necə cavab yazdılar? Başım çıxmaq. Yaxşı olar. Canım bağlayamayacağım. Malakan tərəfdə idi. İstəyən olsa gəlib görəm.